Əvvəlcə Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Arzu Rəhimov, ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək önünə tərgüllər düzüb xatirəsini andılar. Sonra Arzu Rəhimov xidmətin Sumqayıt şəhər şöbəsinin inzibati binasında Sumqayıt, eləcə də Abşeron, Qubadlı, Şuşa, Xocavənd, Cəbrayıl, Zəngilan, Laçın, Kəlbəcər, Xocalı şəhər və rayonuna müraciət edən sakinləri qəbul edib. Qəbulda xidməti müvafiq şöbə və bölmələrində işə və ya həqiqi hərbi xidmətə qəbulla bağlı müraciətlər tam üstünlük təşkil edib. Vətəndaşlar həmçinin hərbi xidmətə çağırılan övladlarının ailə vəziyyətləri ilə əlaqədar olaraq yaşadıkları əraziyə yaxın olan hərbi hissələrdə qulluq keçmələri, səhhətində olan problemlərlə və digər məsələlərlə də bağlı müraciətlər ediblər. Xidmətin rəisi qəbulda iştirak edən hər bir vətəndaşı diqqətlə dinləyib, onları narahat edən məsələləri araşdırıb, tövsiyə və məsləhətlərini verib. Qaldırılan məsələlərin həlli ilə bağlı müvafiq tapşırıqlar verib. Bəziləri yerindəcə həllini tapıb. Eyni zamanda vətəndaşların xidmətin fəaliyyət sahəsinə aid olmayan məsələlərlə bağlı həmçinin şəxsi xarakterli müraciətlərin müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.